Bizə yenicə qoşulan tamaşaçıları salamlayırıq və bir daha xatırladırıq ki, bugün 14 iyun ölkəmizdə son zəng günü kimi qeyd olunur. Hazırda həm paytaxtımızda, həm də region məktəblərində məzunlar üçün sonuncu zəng çalınır. Əməkdaşımız Maya İmran hazırda paytaxt məktəblərindən birində, daha dəqiq desək, Nərimanov rayonu 93 saylı məktəbdədir. Bəli, əməkdaşımız oradakı məzunların yanından hazırda canlı bağlantıya qoşulub, onların həyəcanını, sevincini bizə ötürməyə çalışacağıq. Sabahın xeyir olsun Maya. Sabahın xeyir Maya. Sabahınız xeyir olsun. ATV Səhərin daimi və dəyərli izləyiciləri, xüsusilə də məzun izləyiciləri, bildiyiniz kimi bugün bütün orta ümumi təhsil məktəblərində son zəng çalınır. Bu zəng bu ilki məzunları yeni həyata yola salır. Biz də bu sevincli, duyğulu, eyni zamanda biraz da kədərli anları istədik birbaşa olaraq, ənənəmizə sadiq qalaraq ATV Səhər tamaşaçıları üçün canlı olaraq paylaşaq və hazırda mənim yanımda bu ilki 11-cilərin 11A sinifinin sinif rəhbəri dayanıb. Sabahınız xeyir müəllimə, bilirəm kövrək siz həm də sevinçlisiniz, amma istəyirik öz hisslərinizi bizim tamaşaçılarla bölüşəsiniz, buyurun. Həqiqətən çox həm sevinçli, həm də kədərli, biraz da məyus bir haldayam. İstərəm ki, bir günkü gözəl şən gündə bütün məzunlarımızın uğurlarını, sevinçlərini bərabər yaşayaq. Onlara bu həyatda uzun keçməli yolda uğurlar arzulayıram. İnşallah bu günün məzunları sabahın tələbələridir. Yolları açıq olsun, işləri avan da olsun. Hər birinə sevinçlər, əlbəttə ayrılığımıza görə biraz kədərlənir, amma mən ümid varam ki, onlar bizdən ayrılmırlar, qəlbləri də bizi iləndir, biz də onlarlanıq. Çox sağ olun, xeyir. Təşəkkür edirik, sağ olun. Və əlbəttə ki, məzunumuzun təəssüratlarını öyrənməsək olmaz. O, təbii ki, bugün hər kəsdən çox o kədərlidir, çünki sevimli məktəbindən ayrılır, həm də biraz sevinçlidir, çünki yeni həyata, tələbəli həyatına qədəm qoyur. Buyurun, sabahınız xeyir, gününüz mübarək olsun. Sabahınız xeyir olsun. Bugün son zəng alan bütün məzunlarımıza ürəkdən təbrik edirəm. Onlara həyatlarında bol-bol uğurlar, nailiyyətlər arzulayıram. Kövrəksən yəqin ki. Bəli, çox çevrəyəm. İnşallah hər biri tələbə adı qazanar, mən də həmçinin. İnşallah uğurları bol olar, biz də onların uğurlarına baxıb sevinərik. Və əlbəttə ki, hər son bir başlanğıcdır. Məktəb həyatının da sonu tələbəliyin, gəncliyin, yeni həyatın başlanğıcıdır. Odur ki, üzülməyə dəyməz. Bu yeni yolda bütün məzunlara bol-bol uğurlar arzu edirik. Bizdən bu qədər. Sabahınız bir daha xeyir olsun. Təşəkkür edirik Maya və oradakı məzunları da bir daha biz də təbrik edirik. Və nəinki orada, eyni zamanda bizi hazırda izləyən və yaxud da yaxınları bizi izləyən məzunları təbrik edirik. Yolunuz açıq olsun deyirik və Tural, bir şey də qeyd edim ki, dedilər çox kövrək və eyni zamanda sevinçli bir gündə. Həqiqətən də mən ümumiyyətlə son zəng günündə belə geyinməyi çox sevirəm. Xatırladım ki, bu da mənim öz fartığımdır. Üzəri də sinif yoldaşlarım tərəfindən yazılıb. Maraqlınız nə yazılıb? Mən, nə yazılıb? Bunu verilişdən sonra arzular maraqlı. Verilişdən sonra verərəm, bir-bir oturub oxuyarsan Tural. Buradan bütün müəllimlərə, üzərimizdə əməyi keçən bütün müəllimlərin əllərindən öpürük. Allah sizin canınızı sağ eləsin deyirik və biz davam edirik. Artıq uzun illərdir ki, son zəng günü məzunlar tədbirdən sonra Bakı bulvarına üst tuturlar. Orada həm əylənirlər, həm də xatirə fotoları çəkdirirlər. Maraqlıdır, bulvarda bununla bağlı hansısa bir tədbir keçiriləcək. Ümumiyyətlə, bulvar ərazisində hansı yeniliklər olacaq? Bütün bu suallarımızı dəniz kənarı bulvar idarəsinin mətbuat xidmətinin rəhbəri Günay Yelmarqızlıya ünvanlayacağıq, cavablandıracaq suallarımızı. Digər qonağımız isə bizə bu ilki məzunların həm sayından, həm də təhsil sahəsindəki yeniliklərdən xəbər verəcək. Qonağımız Təhsil Nazirliyinin ümumi və məktəbə qədər təhsil şöbəsinin sektor müdiri Firudin Həmzəyevdir. Gedirik qonaqlarımızın yanına. Bəli, çox sabahınız xeyir olsun. Ona əmin ola bilərsiniz, əziz tamaşaçılarımız. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gördük. Siz necə hiss edirsiniz özünüzü bu gündən bağlı? Xatırlayırsınızmı o günləri? Necə xatırlayırsınız? Əslində, mənim son zəngim mayın 25-də olub. Mən o son zəng olanlardanam. Amma istənilən halda son zəng günü təbii ki, insanda nostalji yaradır. Mən də belə həm xoş hisslərlə, həm də biraz kövrək notlarla xatırlayıram o dövrü. Mən son zəng günü həm də aparıcıydım son zəng tədbirində. Buradan bütün müəllimlərimə təşəkkür edirəm və bütün sinif yoldaşlarım, əgər baxan varsa, hamısını salamlayıram. Doğrudan orta məktəb illəri hamımız üçün çox dəyərlidir. Günay xanım, ümumiyyətlə yay
Deyək ki, yay gəlib də, çünki iyun ayı elə istikeşdi ki, yay tez gəlib biraz, bu il deyəsən yay 4 ay olacaq. Çox şikayət edirdiniz ki, yay gəlmir. Yayda insanların xüsusən üz tutduğu yerlərdən əsas yer bulvardır, çünki o dənizin havasını hiss eləmək, o sərinliyi almaq, gəmi ilə gəzintiyə çıxmaq. Eyni zamanda da bu əhalinin sıxlığını bulvarda artırır, bu sözsüz. Bu günləri məzun günü. Son zəng günü, ümumiyyətlə, bulvarda adam əlindən tərpənmək olur, belə deyək. Necə də hazırda vəziyyət bulvarda? Səhər səhərlə müşahid olunur. Vəziyyət çox yaxşıdır. Mənə ötən gün həmkarlar zəng vururlar ki, bulvarda gücləndirilmiş iş rejimi olacaq sabah. Mən deyirəm ki, bulvarda il ərzində hər gün gücləndirilmiş iş rejimidir. Çünki bu elə bir ərazidir ki, ora hər gün mütləq ziyarət olunur. Turistlərin gələndə ilk üst tutduqları məkanlardandır. Yəni, Bakının vizit kartlarından biri sayılır. Ona görə həmişə orada xüsusi diqqət var. Həm mühafizə yüksək səviyyədə təşkil olunur, həm də insanların istirahəti üçün idarə tərəfindən bütün tədbirlər görülür. O baxımdan bizdə hər gün gücləndirilmiş iş rejimidir. Amma təbii ki, bugün son zəngdir və gənclər gələcək biraz bəlkə emosional, nə bilim, bayram ab-havasında və s. Hələ bizim dövrümüzdə dövrəyə almaq da var idi ki, indi onlar yoxdur. İndi bilmirəm o ənənələr var. Düzü, mən o vaxt son zəngdə bulvara gəlməmişdim, bilmirəm. Amma bilirəm ki, belə bir ənənə var uzun illərdir. Siz yəqin gəlmiş olarsınız. Gələn oxşusunuz. Mən gəlmişdim. Amma bilirsiniz ki, polis gücləndirilmiş iş rejimində çalışır və yəqin ki, bulvar ərazisində də polislər olacaq. Bulvarın öz mühafizə xidməti də belə deyək, səfərbər olunub. Biz bulvar idarəsi olaraq bugün üzərimizə düşən məsuliyyətin öhdəsinə gəlmək üçün iki qat çalışacaq. Təbii ki, mühafizənin təşkilində də polis, Azərbaycan polisi hər zamanki kimi belə deyək, insanların keşiyində dayanacaq və ümid edirəm ki, həmişə olduğu kimi bugün də hər hansı problem olmayacaq. Yol polisləri də artıq xəbərdarlıq etdi ki, bundan öncəki illərdə bəzən göstərilir ki, o qəzalar, şeylər baş verdi. Ona görə də yol polisi xəbərdarlıq edir ki, valideynlərə bir daha səslənirik ki, valideynlərə xahiş edirik, məzunlara avtomobil etibar etməyin bugün. Düzdür. Firidun bəy, söhbətimizə sizinlə davam edək və maraqlıdır bu ilki məzunların sayı nə qədərdir? Çünki artıq bir təhsil ilini də geridə qoyduq. Nə qədərdir məzunların sayı? Mən deyim, əlbəttə, mən də salam deyirəm bütün təhsil ictimaiyyətinə, müəllimlərə, valideynlərə, xüsusən də məktəbi, orta məktəbi, orta məktəbi, tam orta məktəbi başa vuran məzunlara xoşbəxtlik, can sağlığı və gələcək müstəqil həyata qoyduqları qədəmlərinin uğurlu olmasını arzu edirəm. Və qayıdıram sualınıza ki, yəni bayaq gedən söhbətlə əlaqədar ki, Təhsil Nazirliyinin əmri ilə son zəng tədbirlərinin, yəni məktəbin ərazisində, məktəb daxilində keçirilməsi bir qayda olaraq, elə əvvəlki illərdə də belə olub, məktəb rəhbərlərinə, o cümlədən yerli təhsil idarə etmə orqanlarına bir tapşırıq kimi qarşılarına qoyulmuşdur, verilmişdir. Ancaq bununla belə, bayaq deyildiyi kimi, yəni hər halda bundan sonra müəyyən şagirdlərin və yaxud bayaq dediyiniz avtomobil məsələsi, bax bunların bu cür xoşa gəlməz halların baş verməməsi üçün əlbəttə ki, qabaqlayıcı tədbirlər də məktəblər tərəfindən görülür, həyata keçirilir və bu da Təhsil Nazirliyinin bizim nəzarətimizdədir. İndi qayıdım ki, sualınıza ki, biz 15 sentyabrda bilik günündə təntənəli sürətdə başladığımız 2018-19-cu tədris ilini artıq bugün son gündə başa vururuq, son zəng tədbiri ilə bunu başa çatdırırıq. Əlbəttə ki, 9-cu sinifi, yəni ümumi orta təhsili 113 mindən yuxarı şagird başa vurur. Ancaq tam orta təhsili isə 80.514 rəsmi rəqəmlərdə göstərilən rəqəmdir. Şagird başa vurur və əvvəl deyirdikdə kamal atestatı qazanaraq müstəqil həyata qədəm qoyur. Qoy onların həyatı, müstəqil həyatda addımları uğurlu olsun. Amin. Firidun bəy, bizim təhsil sahəsində gündən günə inkişaf var. Biz bunu müşahidə edirik. Elə şagirdlərin istər olsun, yəni universiteti bitirən tələbələrin təhsil səviyyəsi güclüdür, savadları güclüdür. Və bu təhsil sahəsindəki yeniliklərdən biri də ümumiyyətlə ölkəmizdə modul tipli məktəblərin yaranması oldu. Modul tipli məktəb dedikdə nə nəzərdə tutulur?
Bəli, deyim. Yəni təhsilin uğurlarından bu bir ildə 18-19-cu tədris ilindəki uğurlardan danışaraq elə uğurlardan biri də modul tipli məktəblərin hazırda ölkədə 50 modul tipli məktəb istifadəyə verilmişdir. 3500-dən yuxarı 3520 şagird yerlik məktəblər istifadəyə verilmişdir. Bunun özəllikləri ondan ibarətdir ki, bu modul tipli məktəbləri şagird sayına uyğun nisbətən böyütmək də olur. Balazalatmaq da olur və şagirdlər üçün müəyyən şərait var. Bu, xüsusən də kənd yerlərində az komplektli məktəblər üçün daha yararlıdır. Yəni, şagird sayı az olan məktəblərdə. Məktəblərimiz var, bir sinifdə 8, 10, 12, 5 şagird olan məktəblər var və bu şəraitdə bu məktəb, bu modul tipli məktəblərin yeri əvəzsizdir. Və bir şey də deyim, yəni bu dərs ilində müəyyən dediniz uğurlar, bəli, təhsildə ümumiyyətlə ölkədə, ölkə rəhbərliyinin, dövlətin başçısının qayğısı sayəsində, təhsilə göstərdiyi qayğı sayəsində ümumi təhsil məktəblərində müəyyən nailiyyətlər də əldə olunur, yerləyişlər də var. Mən bunlardan bir neçəsini sadalasam, yəqin ki, yerinə düşərdi. Məktəbə hazırlıq təhsili artıq 3 ildir həyata keçirilir. Bilirsiniz ki, 6 yaşdan məktəb başlayır. Ancaq 5 yaşlı uşaqların da təhsil qanununda nəzərdə tutulduğu maddələrdən biri də cəlb olunma məsələsi artıq həyata keçirilir. Əvvəl 55-65, keçən dərsinin də 75%-i, yəni 5 yaşlı uşaqların, ölkədə olan uşaqların 75%-i məktəb hazırlıq təhsilinə cəlb olunub. 2020-ci ildə bu göstərici 90%-ə çatdırılması nəzərdə tutulur və gələcəkdə isə hədəflənir ki, yəni bütün şagirdlər çalışılsın ki, 5 yaşlılar məktəbə hazırlıqdan məktəbə qədəm qoysunlar. Əvvəl də bu əvvəl də olurdu. Uşaq bağçasında məktəbə hazırlıq keçənləri biz çalışırdıq, bir sinifdə qruplaşdıraq, çünki onların müəyyən fərqləri olurdu. Təşəkkür edirik, Firidun müəllim. Minnətdarıq sizə. Ətraflı məlumat verdiyiniz üçün təşəkkür edirik Günay xanım sizə də. Bugün biz söhbətimizi davam etdirəcəyik, amma qısa fasiləmiz var, fasilədən sonra davam edirik. Alçı sektorunda yenilikçi marka Bəyaz Alçı. Yuyulmuş çamaşırlarınızda ləkələr görməkdən bezmisiniz? Vanish Gold ən çətin ləkələrdən qurtulmanıza kömək eləyə bilər. Gəlin, yoxlayaq. Ot ləkəsi. Ləkə varsa, onu vanişlə çıxarmağın yolu da var. Oksigenin gücünün ləkələri çıxarmasını izləyin. Sevimli köynəyinizdə olan yod ləkəsinə baxın. Gəlin, mümkün olmayan eləyək. Oksigenin gücü paltardakı yodu çıxarır və onu suda həll eləyir. Nəticə müsbətdir. Vanish. Cəhrayı etibar et, ləkələri unut. Daha sağlam diş əti üçün Oral-B-nin yuvarlaq başlığı dişləri tam əhatə edərək, sadə fırçalarla müqayisədə 100%-ədək daha çox diş ərpə aparır. Doğrudan? Təbii ki. İnanılmazdır, dişlərimi tərtəmiz hiss edirəm. Hamar dərinin sirrini axtarırsansa, Wet Easy Gel Wax-la tanış ol. Mum zolaqlarının gel teksturası hətta çox qısa tüklərə belə təmizləyir. Dərini 28 günə qədər nəm və hamar saxlayır. Wet səni heç nə dayandıra bilməz. Və xüsusi nahiyələr üçün mükəmməl vasitə. Yeni Wet Easy Gel Wax həssas dəri üçün. Salam Bəhram müəllim. Bilirəm nə soruşacaqsınız. Saqqalım qalındı. Ucuz ürgücdən istifadə eləyib atıram. Bəs cilet buluyuc necə? Bir cilet buluyuc ilə 10 dəfəyə qədər təraş edə bilərsən. Hoppa! Sunuyaq. Məmməd özünü bir buluyucla 10 fərqli gündə qırxacaq. Biz də müşahidə edəcəyik. Cilet buluyucun yüksək keyfiyyətli 3 aralı ürgücü var. Ona görə də ürgüclər asan yolur. Və bir buluyucla 10 dəfəyə qədər təraş edə bilərsən. Necədir? 10 dəfə. Əla. Özü də tərtəmiz. Həm də sərfəlidir. Cilet buluyucla keyfiyyət sərfəlidir. İnandığınız cilet keyfiyyəti inanılmaz qiymətə. Dəmirlər cingildiyir, yer titriyir. Saçlarına bax, bu kimdir? Laprokçu kimidir. Laymayın üstümə, rokçu gəlir.
Yeni Nescafe 3'ü 1'inde kremin kahvenin nefis tadını ve etrini koruması için inceliyle ahate ettiği inkılabi bir karışıktı. Belki kahve? Kim ise mühakim etmeye ne var ki? Bir neşe saniye. Siz bikersiz. Hem de biyolog efendi. Küçük bir fincan yeni birisini tanımak için kifayetti. Yeni Nescafe 3'ü 1'inde. ATV Plus'un ehata dairesi daha da genişlendi. Artık Sumqayıt şəhəri və ətraf ərazilər, Hacı Zeynalabdin Tağıyev, Ceyran Batan, Saray, Corad, Novxanı sakinləri ATV Plus'un yayım siqnalını daha asan qəbul edə bilər. ATV Plus'a qoşulun, ayda 10 manat ödəməklə 124 populyar xarici televiziya kanalını izləyin. Daha doğru məlumatı 996 qısa nömrəmiz və www.atvplus.az saytımızdan əldə edə bilərsiniz. ATV Plus, zamanın nəbzi. Nivea Men'dən yeni qara ultra dezodorantınısına 48 saatlik güclü müdafiə və həyəcanlandıran ətir. Seçilmişlərin arasında olmaq hissi. Özünə tam əminsən. Yeni qara ətirli ultra ilə Nivea Men'dən. Hansı musiqi ilə əylənəcəksən? Bu səndən və Leistdən asılıdır. Axı nə qədər musiqi janrı varsa, bir o qədər də Leist ləzzəti var. Musiqi Leist ilə ləzzətlidir. Oh, heç ishalın yeri idi. İmodium qəbul edin. Cəmi 2 kapsul ishalı aradan qaldırmağa kömək edir. İmodium. Onlar fırlanmağa və iməkləməyə başlayanda bez geyindirmək çətinləşir. Pampers tuman bezləri elastikliyi ilə tam uyğun və asan dartılandı. Körpənizə 12 saatədə quruluq verir, hətta iməkləyəndə belə. Pampers tuman bezləri. Salam, mən sənin mikroflora'nın faydalı bakteriyasıyam. Bir ömür boyu mən və mənim kimlər onun balansını qoruyuruq. Lakin bizim sayımız azalarsa balans pozula bilər və xoşa gəlməz simptomlar qaçınılmaz olar. Mən Linux Forte bakteriyasıyam. Etibar oluna biləcək köməkçiyəm. Linux Forte-nin bakteriyaları insan bakteriyalarına bənzəyir. Onlar kimi işləyir və beləliklə mikroflora'nın balansını tənzimləyir. Birə-bir bənzərlik. Linux Forte. Gündə bir kapsula. Bu çox rahatdır. Ağ saç olmadan davamlı rəngin sirri nədədir? Krem boya Garnier Color Naturals saçları boyanma zamanı və boyamadan sonra qidalandırır. 3 yağ saçları sürətlə qidalandırır. Parlaq və davamlı rəng uzun müddət qalır. Saçlar ipək kimidir və ağ saç yoxdur. Krem boya Color Naturals. Garnier'dən. Ağrı həmişə yersiz gəlir. Bel ağrısı, diş və ya baş ağrısı. Nurofen Forte aktiv maddə konsentrasiyası sayəsində hətta ən güclü ağrıdan belə xilas olmağa kömək edir. Və siz yenə də öz işlərinizə davam edə bilərsiniz. Nurofen və Nurofen Forte. Güclü ağrılara qarşı yönəlmiş təsir. Ağız boşluğu immunitetinin əhəmiyyəti nədir? Qeyri-effektiv gigiyena ağızda mikroflora balansının pozulmasına gətirib çıxarır. Dişlərin və diş ətləri xəstəliklərinin riski artır. Ağız boşluğu immunitetinin saxlanması üçün gündəlik diş məcunu lisnoy balzamdan istifadə etməyi məsləhət görürəm. Təbii ekstraktların və yağların yüksək konsentrasiyası mikroflora'nı normallaşdırır və diş əti xəstəliyi riskini azaldır. Ağız boşluğu immunitetini möhkəmləndir. Diş fırçasını təmizləyə bilmədiyi yerlərin kompleks qolluğu üçün lisnoy balzam ağız yaxalayıcısından istifadə edin. Top Kim standart kafel və keramika yapışdırıcısı. Faydasını alanlar bilər. Bəli, ATV Səhər davam edir. Söhbətimizi davam etdiririk. Günay xanım, bir dənə sualımız var sizə. Deməli, bu bayaq dedik ki, yay mövsümü ilə bağlı, həm də ki, bu son zəng tədbirlərinə bağlı bulvara gələnlərin sayı artıb. İndi son zəng bir gündür, bunu keçmək olar. Yəni, ümumiyyətlə, yay aylarında xüsusən turistlərin ən çox baş çəkdiyi məkanlardan biridir bulvar. Hansı tədbirlər nəzərdə tutulub, hansı yeniliklər var? Yəni, ümumiyyətlə, bu yay, həmişə olduğu kimi bu yayda, bulvarda belə deyək, çox rəngarəngdir. Əslində, hər mövsümdə elə turistləri
yaxşı, belə deyək, qarşılamaq üçün, razı salmaq üçün hazır vəziyyətdə olur. Bilirsiniz ki, bulvar təkcə insanların yürüyüş edəcəyi elə-belə bir park deyil. Bulvarda həm mədəniyyət infrastrukturu var, tarixi infrastrukturumuz var, bizim idman infrastrukturu var. Yəni, xalça muzeyimiz var, muğam mərkəzimiz var, yaratma asirincə sənət mərkəzi var, alış-veriş mərkəzləri var. Yəni, bulvara girən istənilən turistə Azərbaycan haqqında, Bakı şəhəri haqqında çox böyük təsəvvür formalaşa bilər. İdman infrastrukturu var, xüsusən yay aylarında, açıq havada, velosiped bizdə bilirsiniz zolağı var və s. Yəni, bütün istirahət üçün, həm mədəni istirahət üçün, həm də yürüyüş üçün bütün mümkün şərait var. Yay aylarında isə bizdə müxtəlif maraqlı proqramlar həyata keçirir, daha rəngarəng olması üçün. Məsələn, artıq iyunun 8-dən bizdə həftə sonları yoga, fitness, cross fitness dərslərinə start verilib. Həftə sonu, şənbə bazar, gündə iki dəfə olmaqla səhər və axşam Ağşəhər bulvarı ərazisində insanlar, həm yerli əhali, həm turistlər pulsuz, yəni ödəniş etmədən hər hansı qoşula bilərlər. Azərbaycanın tanınmış idman məşqçiləri orada səhər axşam dərslər keçirlər. Bəli. Və bizdə artıq rəqs festivalına start verilib. O da həftə sonları keçirilir və kukla teatrın arxasındakı meydanda, orada bilirsiniz geniş bir meydan var. Orada müxtəlif uşaq rəqs kollektivlərinin iştirakı ilə rəqs festivalı keçirilir. Amma istəyən bütün uşaqlar, yeniyetmələr, hətta gənclər, kim istəyirsə, hətta böyüklər qoşula bilər, çünki orada növbəti dərslərdən açıq dərs, ustad dərsləri də olacaq. 6 rəqs növü üzrə kim arzu edən hər kəs qoşulub həm öyrənə bilər, həm də əylənə bilər. Yəni ki, belə maraqlı tədbirlər var. Bu günlərdə yoga festivalı olmalıdır ayrıca. Yəni tədbirlər çoxdur. Təşəkkür edirik hər ikinizə. Təəssüflər olsun ki, vaxtımız məhdudlaşır. Amma yenə də kifayət qədər sualımızı cavablandıra bildiniz. Təşəkkür edirik. Firdin müəllim, minnətdar ki, gəldiniz bizə bütün məzunlarınızla. Bir daha sizə təşəkkür edirəm və məzunlara da uğurlar arzu edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bəli. Bugün mən Nəcalə üçün də son zəngdir. Daha doğrusu, yəni həftə başa çatdığı üçün son zəngdir. Bugün yeni danışdı. Səhər zəngli saatın son zəngini eşitmişik. Sabah tezdə durmağa ehtiyac olmayacaq. Çünki ATV Səhərin bu həftəyə olan son buraxılışını təqdim etdik. Bəli. Artıq həftə sonuna yaxınlaşırıq. İş həftəmiz yekunlaşır. Amma həftə sonuna yaxınlaşanda da necə fikirləşirik ki, görəsən sabah istirahət üçün hara yollanım. Siz bunu düşünməyin. Çünki özünüzü yormayın. Bəli, biz düşünmüşük. Əməkdaşımız Nigar sizi düşünərək həftə sonunuzu necə səmərəli keçirə bilərsiniz? Hara yollanıb daha gözəl həftə sonu keçirə bilərsiniz sevdiklərinizlə? Bax, bunun cavabını tapıb. Bəli, gəlin birlikdə həmin rubrikanı izləyək və sizə həftə sonu xoş istirahətlər arzusu ilə sizinlə sağollaşırıq və bizi izlədiyiniz üçün bir addım öndəsiz, unutmayın. Hara gedək? İndi biləcəyik.